Şərq Türkistandakı Xitay dairələri Uyğurların kişilik hüquq məsələsi haqqında yeni bir axbarat elan qılış yığını ötküzdü. Xəbər qılınışca atalmış Şinjan Uyğur Avtonom rayonluq hökumətinin bayanatçısı Şuguy Şang tünügünkü muxbirlərin kütüvəliş yığında Amerikanın Şərq Türkistanının uçur texnikasının tərəqqiyatına töhfə qoşqan Xitay şirkətlərinə töhmət qılğanlığını aytdıqan. 12-ci ayın 15-ci günü Amerika Soğudu Ministerliği Tianjin T&D şirket qatarlıq 36 Xitay texnik şirketin qara tizimlik kirgüzdü. Amerika bu şirketlerini kişilik hüquq depsençiliki bilen eyipləb, ilğar texnik arqılıq uyğurlarına zulüm qılış həm də onlarını kən küləmlik tutup duruş və nazarat qılışkı qatnaşqan dəb eyipləgən. Xitaydakı yasmıçılıq və yasmıçılıqdan başqa sahələrdəki aldınq xatardakı iqtisadi fəaliyyət sanlıq məlumatları öktəbir və noyabirdən kin 12-ci aydın davamlıq tövəllidi. Xitay Dövlətlik İstatistika İdarəsi ilan qılğan rəsmi sanlıq məlumatqa qarğanda yasmıçılıq sahəsindəki sitiviliş körsətkücə aldınq ayıq silişdirğanda 1 point tüvənləb 47-gə düşüb qalğan. Yasmıçılıqdan başqa sahələrdə bolsa 5.0-də 1 point tüvənləb 41.0-də 6-gə düşüb qalğan. Xitaydakı yuqumlanğıçılar sanının tiz sürət köpüyüşü qarıta, Dünya Səhiyyə Təşkilatı Xitay dairələrini yuqum əhvali haqqıda texniki köp sanlıq məlumatlarını ortaqlaşışını tələb qıldı. Dünya Səhiyyə Təşkilatının iyitişçə, onlar yəni Beycanıki vaksinlaş nisbiti doğrusudki uçurlarını sorğan. Bu orqan onlarının Xitayığı yardım verişki təyyar ikənlikini bildirdi. Koreya və Yaponiya dairələri 2023-cü ilinin tunci saatlərdə Şimali Koreyanın balistik başqurulduğun bomba siniq ilib barğanlıqını xəbər qıldı. İgilinişçə, Yapon dəniz yönlüşü qoyub verilgən balistik başqurulduğun bomba havada 200 km yürgəndən kən dənizgə düşkən. Kanada Federasiya hökuməti Xitay, Hong Kong və Makaudan Avasiya arqalıq Kanadağa kildiğən yolucular üçün yenidən Xitay virus sınıqının tələb qılındığanlığını ilan qıldı. İlginlikçe Xitaydan kelgan yolucularının virus sınıq tələb qıldığan dövlətlər 11-gə köpəygən.